26 iyun Silahlı Qüvvələr Günü münasibətilə Şəki Olimpiya İdman Kompleksində Azərbaycan Şaolin Döyüş Sənəti Federasiyası, Kanles İdman Klubu və Şəki Şəhər Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə açıq Şəki birinciliyi keçirilib. Yarışdan əvvəl Şaolin Döyüş Sənəti Federasiyasının mütəxəssisləri sərhəd qoşunlarının hərbçilərinə Vinçun döyüş növünün sirləri barədə məlumat verib. Bu döyüşün üstün cəhətləri hərbçilərin diqqətinə çatdırılıb. Əskərlərimizin üzərində bu seminarı təşkil edək, onların döyüş ruhunu yüksəldək, onlarda ümumiyyətlə vətənpərvərliklə bir az da olsa aşılayaq. Bu səbəbdən biz istədik ki, yəni 26 iyun Silahlı Qüvvələr Günü ilə bağlı seminar təşkil edək. Daha sonra isə təntənəli açılış mərasimi baş tutub. Açılış mərasimindən sonra açıq şəhər birinciliyinə start verilib. Burada isə əsasən Şaolin Sanda döyüş növü üzrə idmançılar qüvvələrini yoxlayıb. Yarışda 4 idman klubundan 30-a yaxın yeniyetmə döyüşçü birinciliyi uğrunda mübarizə aparıb. Nəticədə isə Kanales idman klubunun bir üzvü Əliyev Əl Hüseyn 20 kiloqram çək dərəcəsində qızıl medala layiq görülüb. Həmçinin klubun 2 üzvü də 2-ci yerlə kifayətlənib. 26 iyun Milli Ordunun yaranması günü münasibəti ilə ilk dəfə olaraq Kanales MMC-nin dəstəyi ilə, Kanales klub idman klubunun dəstəyi ilə və Şəki Olimpiya İdman Kompleksinin dəstəyi ilə bu tədbiri keçirilir. Tədbirdə ilk dəfə olaraq hərbiçilərlə seminar keçirilir, Vinçun döyüş növü üzrə seminar keçirilir. Seminardan sonra açılış mərasimində təntənəli sürətdə uşaqlar arasında Şaolin Sando üzrə yarış keçiriləcəkdir. Gərgin mübarizədən sonra qalib gələn iştirakçılar Kanales İdman Klubu tərəfindən medal və diplomlarla təltif olunub. Birincilik əldə edən iştirakçılar isə qarşıdan gələn Respublika Çempionatında regionu təmsil edəcək.